Azərbaycanda yerli hərbi sənayenin yeni dövrü başlayır. Ötən müddət ərzində atıcı silahlar, müxtəlif çaplı mərmilərin istehsalı sahəsində bir sıra zəruri addımlar atılıb. Dünyada baş verən qarşı durmalar, Rusiya və Amerika arasında olan açıq hibrid müharibə müdafiə sənayesi sahəsinin inkişafını zəruri edir. Bu səbəbdəndir ki, Azərbaycan hərbi məhsulları olan tələbatını maksimum təmin etməyə çalışır. Prezident İlham Əliyev Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl münasibətilə xalqa müraciətində bildirib ki, 2024-cü il silah istehsalına 1 milyard manat sərmayə qoyulacaq. Yerli istehsal, hərbi təyinatlı istehsal böyük dərəcədə artacaq. Gələn il həm dövlət, həm özəl sektor tərəfindən hərbi təyinatlı məhsulların istehsalına ən azı 1 milyard manat sərmayə qoyulacaq. Və beləliklə, biz nəinki özümüzü əsas vasitələrlə təmin edəcəyik və Azərbaycan dünya miqyasında çox ciddi ölkə çevriləcək. Bizim hərbi təyinatlı məhsulların həcmi və sayı böyük dərəcədə artacaq. Hərbi sənaye kompleksinin inkişafında əsas güc Müdafiə Sənayesi Nazirliyinin üzərinə düşür. Qeyd etmək yerinə düşər ki, 44 günlük vətən savaşında yerli istehsal olan bir sıra silah və texnikalardan aktiv istifadə olunub. Azərbaycan Müdafiə Sənayesi 122 və 125 mm'lik tank və artilleriya topları üçün atəş yığımlarının istehsalı, optik cihazların, zirehli maşınların hazırlanması istiqamətində də kifayət qədər ciddi uğurlar əldə edib və hazırda adı çəkilən sistemlər də həm ordumuza, həm də müttəfiq ölkələrə ixrac olunur. Müdafiə sənayesi məhsulları istehsal edəcək dövlət və özəl şirkətlərinin birgə çalışması Azərbaycan silahlı qüvvələrinin müasir texnika və silahlarla təminatında xarici ölkələrdən idxal asıllığını minimuma endirəcək. Müdafiə Sənayesi Nazirliyinin tabeliyində olan müəssisələr tərəfindən tapançalar, avtomat silahları, qumbara atanlar, mina atanlar, optik cihazlar, hərbi texnika, zirehli maşınlar, pilotsuz uçuş aparatları, atıcı silahlar və döyüş sursatları hazırlanır. Həmin 1 milyard, yəni və hesab edirəm ki, daha çox olacaq əslində bu dəstək. Azərbaycan Müdafiə Sənayesi sektorunda yeni müəssisələrin yaradılmasına, yəni yeni zavod və fabriklərin yaradılmasına, yeni məhsulların yaradılması prosesinə təkan verəcək və Azərbaycan postsovet məkanında və yeni dünya məkanında, yəni dünyanın yeni bir formatında müdafiə sənayesi sahəsində öz yerini daha güclü formada tutacaq. Biz bilirik ki, Azərbaycan daha çox neft və neft məhsulları ilə məşhur olan ölkədir. Amma Azərbaycanın həm alimlər baxımından, həm elmi nəzəri baxımından, həm mühəndislik baxımından müdafiə sənayesinin inkişafını yaradacaq böyük potensialı var. Nəzərdə almaq lazımdır ki, Azərbaycan postsovet məkanında, keçmiş SSR məkanında Rusiyadan sonra müdafiə sənaye kompleksi ən güclü inkişaf etmiş ölkələrdən biridir. Hətta Azərbaycan məhsullarına Avropa, Amerika qitəsindən də böyük maraq var. Müdafiə sənayesi sahəsində yerli istehsalın inkişaf etdirilməsi ilə milli təhlükəsizliyimiz təmin olunur. Azərbaycanın son illər həyata keçirdiyi mega layihələr ölkəmizin bu sahədə potensialını gücləndirib.